Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Sual. Xaricdə yaşayan Azərbaycan vətəndaşları xarici pasport üçün dövlət rüsumunu onlayn olaraq necə ödəyə bilər? Cavab. Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin elektron ödəmələr portalında epayment.mya.gov/asportalyamas linkinə keçid etməklə ümumvətəndaş pasportu üçün dövlət rüsumunun onlayn olaraq ödənilməsi mümkündür. Bu dəfə təqdim etdiyimiz mövzu polisə qəbulla bağlı minimum yaş həddi ilə bağlıdır. Sual. Daxili işlər orqanlarında xidmətə qəbul olunmaq üçün minimal yaş həddi neçədir? Cavab. Azərbaycan Respublikanın daxili işlər orqanlarında xidmət keçmə haqqında əsasnamənin 11-ci maddəsinə əsasən daxili işlər orqanlarında xidmətə yaşı 20-dən aşağı olmayan Azərbaycan Respublikasının vətəndaşları qəbul olunurlar.